Məşhur Fransalı rejissor Maksim Mardukhaev ölkəmiz haqqında növbəti filmin ssenarisi üzərində çalışır. Ekran işinin əsas qəhrəmanları Qarabağ atı və Yeniyetmədir. Filmin süjet xətti haqqında daha ətraflı növbəti reportajda. 1992-ci ilin soyuq fevral günü. Xocalı şəhərində. Ermənilərin türətdiyi soyqırımdan qaçıb canını qurtarmağa çalışan ailə. Onlar təkcə öz həyatları üçün narahat deyillər. Atlarını da düşməndən qorumağa, aparmağa çalışırlar. Bu sujet xətti məşhur Fransalı rejissor Maksim Mardukhaevin növbəti filmindəndir. Ekran işinin əsas qəhrəmanları da Qarabağ atı və Yeniyetmədir. Мальчика, но это может быть девочка, это не важно. Тут вопрос не в том, что Фарк etmez. Qəhrəmanım yeniyetmə oğlan və ya qız olacaq. Düşünürəm, burada cinsiyyət vacib rol oynamır. Əsas olan odur ki, bu hekayə at və insanın dostluğunu əks etdirir. Onlar eyni vaxtda doğulublar. Qarabağdan qaçqın düşdükləri zaman atın bağlamaq vaxtı çatıb, amma o yaralıdır. Buna baxmayaraq balasını dünyaya gətirə bilir. Mən süjet xəttini tam danışmaq istəmirəm. Bu at Qarabağ atıdır. Qarabağ atı Qarabağdandır. Ana at ölür. Balası mayın sonlarına doğulanda xarı bülbül gül açır. Bu sevgi gülüdür. Mən iki simvolu çatdırmaq istəyirəm. Qarabağ atı dünyadakı ən yaxşı atdır. Bu, Fransalı rejissorun Qarabağ haqqında ilk işi deyil. O, müxtəlif illərdə məcburi köçkünlərin həyatından bəhs edən Yolun Sonu, Unudulmaz Ocaq, Qayıdış filmlərinin müəllifidir. Yolun Sonu filmində 20 minə yaxın insanın Qarabağdan qaçqın düşərək İmişlidə məskunlaşmasından bəhs olunur. Çəkiliş zamanı rejissor özü də bir ay ərzində həmin insanlarla vaqon evlərdə yaşayıb. Mən müharibədən zərər çəkən insanlara həsr etmişəm filmlərimi. 80-ci illərin sonu 90-cı illərin əvvəli idi. İnsanlar öz doğulduqları yerdən köçməyə və başqa yerlərdə məskunlaşmağa məcbur olmuşdular. Və mən bu insanları çəkdim. Mən oradakı uşaqlara çox bağlanmışdım. Vaqonlarda yaşayan uşaqlara. Sonra isə mən o uşaqların övladları haqqında film çəkdim. Дети, которые жили в вагонах, которые их выбросили из страны. Вот. И после этого я снимал уже детей, у которых родились дети. Ümumilikdə isə Maksim Mardukhaev indiyədək 100-ə yaxın sənədli və qısa metrajlı bədii filmin müəllifidir. Onların sırasında Azərbaycanda yaşayan dağ yahudilərinin həyatından bəhs edən Qırmızı Qəsəbə, Laskalanın bənzəri Bakı operası, 20 yanvar adlı ekran işləri xüsusilə seçilir. Bu dünyada bir ölkə var ki, az da olsa mənə də aiddir. Bu Azərbaycandır. Təkcə Bakı yox. Mən demək olar ki, bütün ölkəni gəzmişəm. Bu barədə çox şanslıyam. Bu ölkəni mən çox sevirəm. Maksim Marxudayevin ən böyük arzularından biri də Üzeyir Hacıbəylinin Leyli və Məcnun operettasını yeni quruluşda Fransada səhnələşdirməkdir. Bundan başqa o, Bakı milyonçuları Şəmsi Əsədullayevin və Musa Nağıyevin nəvəsi Ümülbanu Banin haqqında film çəkmək istəyir. Fransanın tanınmış yazıçısı Banin Maksim Mardukhaevin müəllimi olub. Когда мне было где-то 12-13 лет, вот в этот период Hardasa 12-13 yaşım olardı. Anam dedi ki, rus dilini unutmamalısın. Və mən Banin ilə tanış oldum. Orta boylu, qısa saçlı qadın idi. Mənim indiki saçlarım kimi ağ idi saçları. Mən ona nəinki rus dilini öyrəndim, həyat dərsi aldım. O möhtəşəm qadın idi. Bütün həyatımın ən yaxşı dostu oldu. Və mən böyük nəsil nümayəndəsi olan cəsur Azərbaycan qadını haqqında film çəkmək istəyirəm. Maksim Mardukhaev özü də böyük yaradıcı insanların nəslindəndir. Görkəmli rus yazıçısı Lev Tolstoy və məşhur rejissor Konstantin Stanislavski onun ulu babalarıdır. O həm də Stanislavski adına fondun rəhbəridir. Günel Feyzullayeva, Elçin Tağıyev, Ruslan Həsənov, Xəbərlər.